Salam TV8-in əziz izləyiciləri, bugün bizim müsahibimiz məşhur ekstrasens Nadim Alixanovdur. Nadim bəyin son müsahibəsində bir sıra ciddi mövzular, eyni zamanda Azərbaycanın siyasi, sosial, ictimai həyatında baş verən məsələlər haqqında verdiyi proqnozlar düz çıxdı. Və bu proqnozlar bizi məcbur etdi ki, bugün yenidən biz ondan müsahibə alaq. Mən bir daha o proqnozları sizin diqqətinizə çatdırım. Belə ki, Nadim bəy bildirmişdi ki, Ermənistanda böyük hakimiyyət dəyişikliyi baş verəcək və çox keçmədi ki, təbii ki, bu dəyişiklik baş verdi. Paşinyan bildiyiniz kimi hakimiyyəti ələ keçirdi və ikinci bir məsələ siyasi məhbuslarla bağlı verdiyi müsahibə idi ki, sırf olaraq İlqar Məmmədovun nə vaxt çıxacağı zamanı da demişdi və İlqar Məmmədov da azadlığa buraxıldı. Eyni zamanda İskəndər Həmidovun məlumatsız yəqin ki, var Qarabağ komitəsindən artıq istefa verib və səbəb kimi də göstərib ki, orada satqınlar var. Satqınlar deyəndə ki, yəni belə deyək, Qarabağ komitəsinin qaydalarını riayət etməyən şəxslər var. Üstörtülü bildirmişdi fikirlərini və bu haqda Nadim bəy Qarabağ komitəsi təsis olunanda artıq fikirlərini demişdi. Yəni bu cür məsələ olacağına bağlı fikirlər bildirmişdi. Eyni zamanda Rusiyada partlayışlar barədə də ciddi proqnozları düz çıxmışdı və bu belə deyək, proqnozlar sözsüz ki, uzatmaq olar, amma vaxt itirmədən mən istəyərdim ki, elə keçək növbəti suallarımızı verək Nadim bəyə və qarşıdakı aylarda, illərdə, günlərdə hansı ciddi məsələlərin baş verəcəyi ilə bağlı onun fikirlərini öyrənək. Nadim bəy, ilk olaraq vaxt itirmədən bu suala cavab verməyinizi istəyərdik. Nəyə görə? Çünki artıq Noruz bayramına az qalır, ölkə başçısı əfsərəncamı imzalayar və ölkənin bir sıra siyasətçiləri, politologları, müxalif qüvvələr bildirir ki, və belə deyək, bir növ tələb edir ki, siyasi məhbuslar azadlığa çıxsın. Necə düşünürsünüz? Siyasi məhbuslar yaxın vaxtlarda azadlığa çıxa biləcək, yəni Noruz bayramı ilə bağlı imzalananlar əfsərən camında onların adı olacaq, yoxsa yəni? Siyasi məhbuslar təbii ki, bir nəcəsi buraxılacaq. Yəni, mən siyasətdən, daxili siyasətdən belə deyim də, biraz baxan adamam siyasətə. Çox siz insan nəyi deyib, nəyə deməyəcəyini biraz bir hiss etdiyi bir şeylərdə belə olsa, amma bəzi şeylər deyəndə biraz çəkinirik də. Amma belə də ki, mən hisslə bağlı, mən siyasətçi deyiləm, mən dövlətə, torpağa sadiq olan bir adamam. Bəli, bir neçə dən siyasətçiləri, bir neçə dən tanınmışdı o siyasətçilər də olacaq içində. Ola bilər Gözəl xanım bayramlı, onu da əhv etsin, baxmayaraq onu hərəkət beyinlərində yoxdur, bəlkə qadın olduğu üçün bunu da bıraxacaq, mən öyle bir şey istəyirəm. Bir neçədən tanınmış siyasətçiləri... Yəni onu 100% demirsiniz, ola bilər demirsiniz. Çünki bilirsiniz, bir qadın, başqa qadın kim var ki, ondan başqa siyasətçi. Yəni sırf bu əfsanın tanında siyasi məhbuslar, vicdan məhbuslar olacaq demirsiniz. 4-5 nə qədər, 6-7-yə qədər olacaq. 4-5 nə qədər. Mehmanı təbii ki, biz bilirik, vaxtı qutarır onun, dövlət başının cənab dövlət ona demişdi ki, işə qarışıb ki, bəs ona olmaz bu cür hərəkət eləmək və ərkələmişdi də onun. Və onun qədər onu vaxtı qutarır, onu saymasa bir neçəsi, yəni o əf sayılmaz, bir başqa bir neçə dövlət siyasətçisinin dəlifə düşəcəyini görürəm. Sizin Qarabağ Komitəsi haqqında verdiyiniz proqnoz təbii ki, düz çıxdı. Artıq İskəndər Həmidov oradan istefa verib və təbii ki, sizin bildiyiniz sözləri o da deyib oradan çıxdı. Və eyni zamanda azadlıq hərəkat yaratdı, Azərbaycan xalq hərəkatı. Necə düşünürsünüz? Hərəkatda, eyni zamanda da Qarabağ Komitəsində dövlətə işləyən, belə deyim də, həmin qurumun qaydalarına riayət etməyən şəxslər indi də var və ümumiyyətlə var mı? İndi mən dərdim ki, Qarabağ Komitəsinin elə böyük bir reytingi olmayacaq. Yəni, orada parçalanmalar çox olacaq. Amma o azadlıq hərəkət ondan üstün olacaq. Yəni, Qarabağ Komitəsinin azadlıq hərəkətinin nüfusu çox olacaq. Niyə də deyirəm, siyasətə çox qarışmaq istəmərəm, amma yəni, onların ikisinin arasında təzə yaranan İskəndər Həmidov, yəni onun bəli, onun hərəkəti daha üstün, daha güclü olacağını görürəm. Çin o birisi... Necə düşünürsünüz? Burada da parçalanmalar olacaq, yəni? Parçalanma müxalifdirsə, hər yerdə təbii ki, olmalıdır. Təbii bir haldır. Hiss edirəm, olacaq. Amma mən İskəndər Həmidov özünün
Yəni ki, öz gördüyü işdə orada kiməsə işlədiyi bir şey hiss etmir. Yəni düşünürsünüz ki, İskəndər Hamidov oyunun qaydalarına riayət edir. Valla siz hansı oyundan danışdığını bilmək o hansı tarixatın qaydalarını yəni demişsin. O nə ki deyirsə, nə ki yəni ağzından çıxıb deyirsə, yəni altında başqa bir oyunun oynadığını hiss etmir. Əgər sizə bu maraqlandırırsa. Milli Şura mitinqləri vaxtı siz bizə müsahibə verəndə bildirdiniz ki, Milli Şuraya müxalif qüvvələrin içində yeni bir rəqib çıxacaq və çox keçmədi ki, Qurban Məmmədov, yəni hər kəsin yaxşı tanıdığı Qurban Məmmədov İngiltərədə yeni bir telekanal açdı və Milli Şuranı heç bir yola getmir və onu belə deyir, bir növ hakimiyyəti işləməyə də günahlandırır. Eyni zamanda da Milli Şuranın da bəzi üzvləri onu eyni ittihamla ittiham edir. Ümumiyyətlə, necə düşünürsünüz? Bu iki tərəf arasında haqlı, ümumiyyətlə, xalqa tərəf olan, xalqı istəyən hansı tərəfdir? Milli Şura yoxsa Qurban Məmmədov? Qurban Məmmədovla, Əli Kərimli ilə, İlqar bəy ilə və ya orada Rıza bəy ilə bunların arasında olan intriqlərdən danışırsınızsa, mən düzdür, o qədər xəbəri yoxdur o işlərdən. Mən Qurban baxmıram, tanımıram o qədər. Siz deyirsiniz, bəyər bir şəkil göstərdim ki, dedi, bu adamdır. Mən onun sürətə baxanda ilk hissilədiyi bir şey deyə bilərəm sizə ki, o da dövlətə işlədiyi kimi göstərdir özünü, amma mənə elə gəlir ki, o nəsə oyun oynayır o da. O da dövlətə məncə işləməyəcək. Gələcəkdə o da oyun. Bəlkə nəsə alır eləyir. Doğrudan, hakimatın belə deyək də, iktidarı da aldadır, müxalifəti de belə demək istəyir. Hə, o öz xeyir üçün çalışan adam kimi hiss edirəm, amma gələcəkdə ha tərəfə küləyə getsə, o da tərəfə gedəcək. Qarşıdakı illərdə Qarabağla bağlı bir yenilər gözlənilir. Ümumiyyətlə, dünyanın siyasi arenasında hansı dəyişikliklər baş verəcək? Bu Qarabağ, davasız, hansısa sülh yolu ilə almaq hiss etmirəm dava biləcəyini. Yəni ki, bunu təbii ki, dava yoluna hiss edirəm alacağını. Amma təbii ki, alacaq. Amma hansı hissə, nə vaxt, nə qədər alacağını indi deyirəm. Bu, çox yaxın müddətdə hiss etmirəm. Amma dava yoluna olacaq, amma alacaq bir qismi yeri. Belə də bilirsiniz nətərdir. Siz deyirsiniz, bu bir Qarabağ məsələsi. Bir də dünyadan sual verdiniz də. Mən ona görə bir Qarabağdan bir baş fırlanıb dünya məsələsində danışmaz. Mən həmişə demişim ki, üçüncü dünya müharibəsinə az qalır. Bəzi adamlar, mən 1-2 il bundan əvvəl deyəndə gülürdülər, deyirdilər, əşşəyə buna danışır. Amma indi bəzi politologlar, psixologlar, bəzi, nə bilim, özünü ekstrasensiya səbəbiyyənin bəzi qeylər çıxıb ortalığa, indi bəzi proqnozlar verməyə çalışırlar. Amma sözüm bilsən nəyə getirirəm? İki dünya üçüncü müharibəsinin o nəticə deyirlər, o tüstüləri görmək üzrədir. Çünki bilsən nətərdir, yenə də deyirəm, bizim gördüyümüz siyasətçilər, dünya idarə edən siyasətçilər, onlar hansısa bir yerdən, hansısa bir qurumunun icazə olmadan mən elə hiss edirəm, düşünürəm. Bir baş olaraq kimsə qoya bilməz ki, orada yaşasın. Bu xalqın da istəyi də oldu, olmadı. Əsas dünya, hökumət, hökumətlər, idarə edə bilən şəxsləri seçib qoyurlar da, onlara yol açırlar. Hadi bir misal gətirin. Mən yaşadığı müddətdə 4 dənə Amerikan prezidenti görürəm. 4 dənə ayrı şəxslərdir, razı-narazı partiyalardır, yəni iki partiyadır. Amma yürüdüyü siyasət hamının eyni siyasətdir. Yəni bunun altında bunun nə var? Gəl bir dənə adi analiz ilə, istatistikləri qoya kənara. Hamı İran-ı Rusiya protiv, hamının da eyni mövqeyi var, hamı da eyni yanaşır. Halbuki söz çıxmışdılar ki, Rusiyanın güya müdaxiləsi ilə Trump seçilmişdi də. Amma Trump da Rusiya siyasətini protiv göstərir. Bilirsiniz nə tərdir? Bu siyasətçilərə bir belə nə tərdir ki, rejissorlara kino veririk, bunu çəkin, rol oynayın, canlandırın. Siyasətçilər də dünyada baş verməli olan oyunlara rolunu oynayır, insanlara öz dalına inandırır, aparır. Bəzi dini qurumlar, bəzi nə bilim nələr yaradığı kimi bu kimi şeylər də var da, bəzilərdən yenə söhbət. Söhbət hal-hazırda 3-cü dünya müharibəsi yetişir, ona doğru gedir. Bu Qarabağdır, orada nə bilim Türkiyə ilə, nə bilim o Suriyə ilə, sonra o bir seansısa o ölkə var ya, Yugoslaviya ilə onlarla. İndi çox ölkələrin həm daxilində, həm
ölkələr arasında yaşanan şeylər, bunlar qartlardır, hazırlaşdırıb saxlayırlar. Lazım olanda onlar partlayır daxilində və yavaş-yavaş sıçrayır kənarlara. Və bundan da yavaş-yavaş 3-cü dünya müharibəsində geniş alınacaq. Hal-hazırda 2023-2024-cü il konkret o müharibə gedəcək.